Dünya Səhiyyə Təşkilatının Avropa üzrə regional ofisi tərəfindən COVID-19 pandemiyası dövründə məktəblərdə təhlükəsizliyi və effektiv təhsil tədris prosesinin təşkilinə həsr olunmuş onlayn müzakirələr təşkil olunub. Azərbaycanı təmsil edən Səhiyyə Nazirliyi İctimai Səhiyyə və İslahatlar Mərkəzinin şöbə müdiri Səbinə Babazadə öz çıxışı zamanı onlayn görüş çərçivəsində aparılan müzakirələrin nəticələrinin Dünya Səhiyyə Təşkilatının Avropa üzrə regional ofisi tərəfindən hazırlanan hesabatda əksini tapacağını bildirib. Yaxın günlərdə Səhiyyə və Təhsil Nazirlikləri tərəfindən məktəb və təhsil ocaqları üçün sanitar-epidemioloji tələblərə və əlavə təhlükəsizlik qaydalarına uyğun əsas iş prinsipləri müəyyən edilərək ictimaiyyətə açıqlanacaq. Məktəblərdə zəng və tənəffüs vaxtlarının necə tənzimlənəcəyi, yeməkxana, tibbi kabinet və soyunub geyimə otaqlarının fəaliyyətinin necə qurulacağı, valideyn iclaslarının necə keçiriləcəyi, individual gigiyena vasitələrindən istifadə necə təşkil ediləcəyi, sinif və ya məktəbin hansı hallarda bağlanması və digər məsələlərə aydınlıq gətiriləcək.